üzərindəki bu saxta məhkəmə prosesi davam elədi. Bugün əhəmiyyətli hadisələr baş verdi. Əvvəla Tofiq bəyin həyat yoldaşı Maya xanım şahid kimi ifadə verdi və polislərin kütləvi şəkildə evə doluşduqlarını, pulu onların yataq otağında döşəyin altına qoyduqlarını təsdiq elədi. Onlarla adam doluşub bir nəfərin yaşadığı evə, Maya xanımı qaldırıblar ikinci mərtəbədəki otaqlara baxmaq adı altında, özləri doluşublar otaqlara və döşəyin altına qoyduq pulu qoyandan sonra deyiblər indi düşək aşağıya baxmağa. Yuxarıya qaldırıblar yuxarıdakı otaqlara baxmadan, düşüblər aşağı və döşəyin altından qoyduqları pulu çıxardıblar. Maya xanım da protokolu imzalamayıb ki, bu sizin qoyduğunuz pullardır, bu bizim pullarımız deyil. Amma protokolu saxtalaşdırıblar ki, güya Maya xanım deyib ki, o pullar bizim öz pullarımızdır və s. Yəni, saxtakarlığı Maya xanım birincisi tamamilə ifşa elədi. İkinci, digər şahid də bugünkü prosesi ifşa elədi. Tofiq bəyin dostu, onunla bir yerdə bütün o proseslərdə olan, xüsusilə də həmin gün axı Milli Şura iclası günü olur. Həmin o Milli Şura iclası günündə Tofiq bəyi evindən iclasa qədər, iclasdan təzədən evinə qədər müşahidə eləmiş Şənan bəy şahid kimi ifadə verdi və həmin saatlarda Tofiq bəyin Milli Şura iclasında olduğunu təsdiq elədi. Əslində, mən sizə bir şey deyim. Mən də Cəmil müəllim də, Milli Şuranın hər bir üzvü deməli, o prosesi təsdiq edə bilər. Vidadi müəllim də, digər Milli Şuranın üzvləri də təsdiq edə bilər. Amma biz prosesin əvvəlindən Cəmil müəllimlə birlikdə prosesdə iştirak edirik deyə, biz o şahid ola bilmir. Amma bütün Milli Şura şahiddir ki, Tofiq bəyə bu cinayəti düzüb qoşduqları gündə, saatda Tofiq bəy bizə ilə bir yerdə olub. Güya Tofiq bəyə o cinayətkar pulun verildiyi saatlarda Tofiq bəy bax bizə ilə bir yerdə iclasda olub. Bu qədər, biraz da burada biraz şans məsələsidir bəlkə. Onsuz da heç kim inanmaz Tofiq bəyə qarşı belə bir cinayətdə iştirak eləməsinə. Amma bu bir xüsusi olaraq şans gətirib ki, bizim hamımızın yanında olub Tofiq bəy həmin gün, həmin saatlarda. Amma indi onun cinayət üzüb qoşublar ona qarşı güya bizi ilə Milli Şurada olduğu saatlarda bu zabratda kimsə buna cinayət vasitəsi olan pul verir. Tamamilə ifşa olundu bu proses şahid ifadəsi ilə. Ümumiyyətlə, əziz həmvətənlər, bu prosesdə bir cümlə də həqiqət tapmaq mümkün deyil. Bu nəinki saxtadır? Bu cinayət işinin düzülüb qoşulması özü bir cinayətdir. Bax, senari əsasində bu cinayəti hazırlayıblar öncədən. Maya xanım da təsdiq elədi. Tofiq bəy də təsdiq elədi, biz də təsdiq eləyirik. Tofiq bəy günlər öncə, hətta bir neçə həftə idi ki, artıq həbs olunacağını bilirdi. Bax, bizi ilə danışıb bu barədə. Evdə ailəsi ilə danışıb bu barədə. Amma o saxta cinayət işini də yazıblar ki, cüya bir gün öncə həmin o dırnaq arası zərər çəkmişlər, nə bilim o cinayət iştirakçıları cəmi bir gün öncə cüya polisə şikayət ediblər və bunlar da gedib əməliyyat keçirdib, Tofiq bəy tutublar. Amma Tofiq bəyə qarşı əməliyyat həftələr idi gedirdi. Və evlərinin qarşısında bir neçə, deməli, gözətçi məntəqələri qurmuşdular. Orada onu izləyirdilər. Maşınla gəlib gedəndə onu izləyirdilər. Və Tofiq bəy bizi ilə danışmışdı bunu ki, məni yenidən həbs edəcəklər. Haradan bilirsən Tofiq bəy? Evin ətrafında 3-4 yerdə məni müşahidə edirlər. Maşınla məni gəlib gedəndə müşahidə edirlər. İzləyirlər məni. Mən hiss edirəm ki, mən həbsə gedirəm. Bunu bizə deyib Tofiq bəy. Yəni, bu iş Tofiq bəyə qarşı bir cinayət olaraq quraşdırılıb. Və əlbəttə ki, çox təəssüf edici haldır ki, bax, belə saxta üsulla Tofiq Yaqublu kimi fədakar bir insanı, bir Qarabağ qəhrəmanını 10 aydır artıq, bax, bu qaydada uzada-uzada bu saxta prosesi aparırlar. Bugün də 1 saat proses çəkib, biz deməli 2 həftə oturub gözləyirik, yaxşı, bizim üçün bir şey deyil. Axı, Tofiq bəy məhbəsdədir. Bəlkə bunların öz qanunu ilə deyirəm də, biz dəqiq bilirik bunu ki, Tofiq bəy heç bir cinayət törətməyib. Amma tutaq ki, bəlkə bu hökumət, bu hakim, sonunda qərar verəcək ki, bu adam günahsızdır. Niyə 10 aydır onu saxlamsan orada? Nə boyda cinayət işidir ki, o? Neçə aydır bu məhkəmə prosesi gedir? Bugün niyə 1 saat olmalıdır? Niyə digər şahidlər dindirilməməlidir? Və niyə qeyri-müəyyən müddətə təxirə salınmalıdır? Çünki, aydın məsələdir, bu siyasi prosesdir. Bütün dünya bu barədə danışır. COP29 ərəfəsi bu prosesi hökmə bağlamaq istəmirlər. Çünki ittiham hökmü çıxarmağa hazırlaşırlar, biləsiniz. İttiham hökmü çıxarmağa hazırlaşırlar və bunu COP29 ərəfəsi bu hökmü çıxarmaq istəmirlər. Onsuz da bütün dünya Azərbaycandakı repressiyalardan danışır, yazır. Görürsünüz ki,
Dünya media nəhəngləri Azərbaycandakı repressiyalardan hamısı bəhs eləyir, məqalələr verir və indi öz aləmlərində güya indi bunlar belə ağıllı çıxıblar. Prosesi uzadırlar ki, məhkəmə hökmü olmasın. Güya məhkəmə hökmü olmayanda repressiyanı bütün dünya görmür. Baxın, millətə iki qat üzülmə eləyirlər. Bir tərəfdən Tofiq Yaqublu kimi cəsur, fədakar, mübariz insanlara şərliyib divan tuturlar. O biri tərəfdən məhz siyasi repressiyalara görə, məhz 300-dən artıq ölkədə siyasi məhbus olduğuna görə bütün dünyada Azərbaycan rüsvay olur. Azərbaycanın haqqında bilirsiniz nələr yazırlar. Bugün bütün dünya mediasında Azərbaycan nəinki neftlə bağlı, heç Qarabağla bağlı bu qədər tanınmamışdır ki, bugün siyasi məhbuslarla bağlı tanınır. Dünyanın elə bir ölkəsi yoxdur ki, onun mediasında Azərbaycandakı siyasi məhbuslarla bağlı məqalələr getməsin. Balaca 10 milyonluq ölkədə 300 nəfərdən artıq siyasi məhbus, həm də hamımız şahidik ki, necə həyasızcasına adamları şərləyirlər. Birbaşa cinayəti özləri düzüb qoşurlar. Senari yazırlar, senariyə uyğun aktyor tapırlar. Həmin rolu oynayacaq, həmin zərər çəkmiş rolunu, həmin cinayət ortağı rolunu, bütün bunların hamısını öncədən şahid rolunu, öncədən senariləşdirirlər, cinayət düzüb qoşurlar. Və bütün bunun hamısı nəinki Azərbaycan xalqının, dünyanın gözü qarşısında baş verir. Və bütün ölkəni rəzil edirlər. Biz dünyanın gündəminə belə gəlməli deyildik. 106 il bundan qabaq cümhuriyyət qurmuş Rəsulzadə yurdu dünyanın gündəminə repressiyalarla, siyasi məhbuslarla gəlməli deyildi. Yazıq olur millətimizə. Millətimizə haqsızlıq edirlər. Ona görə də hamımız birlikdə bütün millət olaraq prosesi nəzarətdə saxlamalıyıq. Tofiq Yaqubluya və bütün siyasi məhbuslara hər zaman dəstək olmalıyıq. Mən prosesə gələn və prosesi sosial şəbəkələr üzərindən izləyən və siz jurnalistlər ki, işıqlandırırsınız, hamıya təşəkkür edirəm. Heç olmasa Tofiq Yaqubluya bu mənəvi siyasi dəstəyimiz daimi və gedərək artan xətlə getməlidir. Sağ olun. Tofiq bəy bu ölkənin doğru dürüst adamlarından biridir. Və bu hakimiyyət özü oğru olduğu üçün adamları da öz deməli günahlarında ittiham edirlər. Və yer gəlmişkən deyim ki, bu günləri Azərbaycan qəzeti yazıb ki, Paşinyan dövlət büdcəsindən oğurladığı vəsaitləri Londonda yığır. daha bundan gülməli bir şey tapa olmaz ki, Qubad bəy daimi hakimiyyəti saxtakarlıqda ittiham edirdi, onu saxta pul kəsməyi də ittiham elədilər. Tofiq bəy daimi hakimiyyəti dələduzluqda ittiham edirdi. Tofiq bəyi indi dələduzluqda ittiham edirlər. Bu baxımdan, bilirsiniz, burada məhkəməli bir şey yoxdur. Məhkəmənin predmeti yoxdur. Çünki proses o qədər açıqdır ki, məsələ o qədər açıqdır ki, ssenari o qədər ortadadır ki, bu məhkəmədə nəyisə sübut etmək mümkün deyil. Ona görə mümkün deyil, ümumiyyətlə heç nə baş verməyir. Yəni, 100 dənə də müstəntiq yazsa, bu ölkədə heç kəsə inandırmaq olmaz ki, Tofiq Yaqublu kimdənsə pul alıb. Tofiq Yaqublunun 35-30 illik mübarizəsinin hədəfi doğru-dürüst bir cəmiyyət qurmaq, uğurlara qarşı mübarizə aparmaqdır və rifahlı bir devlət qurmaqdır, müstəqil məhkəmə olan bir ölkədə yaşamaqdır. İndi bu şeylər baş verir. Bir müstəntiq ağlına gələni götürüb yazır və yer gəlmişkən deyim ki, Maya xanım çox maraqlı detallara toxundu. Axtarış zamanı. Birinci, Tofiq bəy ictimai şəxsdir. Onun evində axtarış aparılırsa, orada mətbuat iştirak eləməlidir. Orada hal şahidləri iştirak eləməlidir. Yəni, söhbət polisin hal şahidindən getmir. İctimaiyyətin hal şahidi ilə gedir. Tofiq bəyin qapısı ilə qarşıdakı qonşunun qapısı arasında 3 metr yarım ya 4 metr məsafə var. Bu qədər sıx şəraitdə yaşayırlar da. Sən doğru, necə deyərlər, bir hesab eləyirsən ki, doğru iş görürsən, o qonşudan ikisini çağır, hal şahidi kimi orada iştirak eləsin. Bu sənin vəzifə borcundur. Bu Azərbaycan qanunvericiliyinin tələbidir. İkinci bir baxımdan, deməli,
polislər, maskallar tək bir qadının olduğu evə girib, onu güya ikinci mərtəbəyə baxmaq adı ilə qaldırıblar ikinci mərtəbəyə və ikinci mərtəbəyə də həmin anda baxmaq lazım gəlməyib, təzədən indiriblər birinci mərtəbəyə, çünki bu pulu qoymaq lazım idi. Bir orada bir, necə deyirlər, vaxt zad eləyiblər, o zadı qoymaqdan ötürü, pulu qoymaqdan ötürü və qoyduqları pulu da götürüblər. İndi Tofiq bəyə deyirlər, nə bilim, 25 min avro, 10 min manat, bu tapılan pulların içərisindən dollar da çıxıb. Bu hara qeyb olub bu dollar? Niyə ona qarşı irəli sürülən ittihamda bu dollar olmayıb? Bəlkə Qubad bəyin ofisinə qoyulan kimi o dollar da saxta olubdur. Və üstəgəl Maya xanımın öz şəxsi istifadəsi üçün saxladığı, malicə məqsədi ilə saxladığı... Acısının ona verdiyi. Hə, də ona verilib. Bu pulda Tofiq bəyin ümumiyyətlə bu puldan xəbəri yoxdur, onu görməyib. Amma nədənsə o pulların üzərindən də Tofiq bəyin əl izləri çıxıldı. Bu, yəni, burada tək müstəntiq yox, tək məhkəmə yox, tək zərər çəkən yox, tək ikinci deməli, təqsirləndirilən şəxs yox. Eyni zamanda bu ekspertiz orqanları da cinayətin içərisindədir. Bunlar mütəşəkkil bir cinayət dəstəsidir. Və bütövlükdə polisi, müstəntiqi, prokuroru, məhkəməsi, eksperti hamısı birləşiblər Tofiq Yaqubliyə qarşı. Tofiq Yaqublunun da günahı ondan ibarətdir ki, bu ölkənin müstəsna dərəcədə doğru dürüst adamıdır və buna görə adamı cəzalandırırlar. Ancaq məsələ burasındadır ki, Tofiq bəy İlham Əliyevin sifarişi ilə onun polisi də, prokuroru da, müstəntiqi də, hakimi də İlham Əliyevdir. Qalanlar hamısı dəli yığıncağındakı əlavə personajlar. Və bütün o proses, necə deyərlər, o dəli yığıncağının başında duran müəyyən eləyir prosesi. Diktatorlar hamısı bir-birinə oxşayırlar. Görürsünüz, Putin vurundurırdı ki, Qarabağın statusu məsələsini qeyri-müəyyən vaxta qədər təxirə salsınlar. İlham Əliyev də dirəşib ki, Tofiq Yaqublunun məhkəmə prosesi qeyri-müəyyən vaxta qədər təxirə salınsın. Bu hakimin qərarı deyil. Mən istəyirəm, siz biləsiniz ki, bu, İlham Əliyevin aparatından verilən qərardır və bilirsiniz ki, son vaxtlar dünya mətbuatında artıq İlham Əliyevin despot adlandırılması, diktator adlandırılması adı bir hala çevrilibdir. Adam bundan utanmır, qəribəsi budur ki. Bundan utanmır adam. Və bu həbs olunan 300-dən artıq siyasi məhbusların istisnasız olaraq hamısı şərlən tutulub, böhtandan tutulub, istər Toplum TV olsun, istər Abzas Media olsun, istər 3-cü Respublika platforması olsun. 20-yə yaxın jurnalistlər bugünləri həbsdədir. Bunlar tək siyasi məhbus deyil, tək vicdan məhbusu deyil. Eyni zamanda İlham Əliyevin girovlarıdır. Bütün danışan dilləri kəsmək, yazan əlləri kəsmək, səsləri, medianı boğmaq, səsləri qadağan eləmək, yəni faktiki olaraq adam ölkəni Şimali Koreya yanında aparıb oldu. Və bilirsiniz ki, Avropa Şurasındakı müzakirələrdə Avropa deputatlarından biri açıq dedi ki, Azərbaycanda legitim hakimiyyət yoxdur. Azərbaycanda keçirilən seçkilərə həm prezident, həm parlament seçkilərinə Şimali Koreya həsəd apara bilər. Yəni, ölkəni gətirib bu vəziyyətə salıblar və Tofiq Yaqublu kimi adamları da nahaqdan həbs eləyirlər. Tofiq Yaqublu əlbəttə mübarizə adamıdır.
Ve bu dördüncü həbsidir də. Biz o xırda həbsləri çıxmaq çıxsaq, nə bilim inzibati həbsləri çıxsaq, bu 10 aydır 10 dəqiqəyə müəyyən ediləcək məsələyə görə Tofiq Yaqublunu 10 aydır həbsdə saxlayırlar. Bu əlbəttə şəxsən İlham Əliyevin qisasçılıq siyasətidir. Tofiq Yaqubliyə qarşı təqib siyasətidir və bu məhkəmən ay hökm oxuyacaq, bunların hamısını boş verin. İlham Əliyev hansı göstərişi versə məhkəmədə o qərarı verir. Sağ olun.